Son günlər qiyməti 1 milyon 200 min avro olan saatın oğurlanması ilə gündəmə gələn Rəşad Abdullayev Azərbaycan Dövlət Neft Şirkəti SOKAR-ın prezidenti Rövnaq Abdullayevin oğludur. Müzik 25 yaşlı Abdullayev saat həvəskarıdır və bahalı kolleksiyaya malikdir. Əslində, ötən ayın sonunda İspan adası İbitsada dincələrkən saatı oğurlanan Rəşad Abdullayevi gündəmə gətirən hadisə yox, məhz saatın qiyməti oldu. Dövlətə məxsus şirkətin maaşla çalışan prezidentinin gənc oğluna saat almaq üçün bu qədər pulu necə qazanması xarici jurnalistlərin də diqqətini çəkdi. Amma elə jurnalistlərin araşdırmaları ilə məlum oldu ki, Rövnaq Abdullayevin rəhbərliyi etdiyi tək şirkət SOKAR deyil. Onun və ailə üzvlərinin onlarla şirkəti var. Bununla belə, SOKAR prezidenti gördüyü işlər və idarə etdiyi şirkətlərdən çox oğlunun əməlləri ilə gündəmə gəlir. Məsələn, hələ 2016-cı ildə Rəşad Abdullayevin haqqında Türkiyə mətbuatı yazırdı ki, o dostları ilə əyləncədən qayıdarkən İstanbulun Ortaköy bölgəsində yol polisinin reydinə tuş gəlib. Olduqca içkili görünən Abdullayev polislərin alkol metreyə üfürmək təklifini də rədd edib və yol polisinə çətinlik törədib. Yol polisindən buraxılmağını tələb edən Abdullayev cibindəki Azərbaycan, Kaliforniya və Qətər sürücülük vəsiqələrini çıxarıb polisin üstünə ataraq, "Al, hansını istəyirsən sənin olsun" deyib. Bununla belə, SOKAR prezidentinin oğlu cəza almaqdan yaxasını qurtara bilməyib. Polis onu o vaxtın məzənnəsi ilə 1079 manat cərimə və 2 illik sürücülük hüququndan məhrum edib. This is just the beginning. 25 yaşlı məmur oğlunun şirkətlərinin sayı da atasının və digər ailə üzvlərininkindən az deyil. Araşdırmalarla məlum olub ki, Bakıda Rəşad Abdullayevin təsisçiliyi ilə AR Construction MMC qeydiyyatdan keçib. Onun daha bir şirkəti isə 2013-cü ildə İstanbul Ticarət Odasında Gənc Abdullayevin adına qeydiyyata alınıb. Şirkətin nizamnamə kapitalı 50 min Türk lirəsidir. Şirkət çoxsaylı binalar, ticarət və iş mərkəzlərinin tikintisi ilə məşğuldur. İstanbulda da inşaat üçün böyük ərazilər satın alıb. Rəşad Abdullayevin şirkətləri bununla bitmir. Türkiyə daxilində və xaricində hava, dəniz, dəmir yolu və avtomobil yolları üzərindən logistika və daşınmadan tutmuş, ərzaq məhsullarının idxalı və ixracı, topdan və pərakəndə satışı, eləcə də turizm və otelçilik fəaliyyəti ilə məşğul olan xeyli sayda şirkəti var. O, 2013-cü ilin mayında baş qərargahı İstanbulda yerləşən AZDER təşkilatında yaradıb. AZDER-in adından verilən açıqlamada bildirilir ki, qurum təhsil, mədəniyyət və həmrəlik adına Azərbaycan üçün çalışmağı qarşısına məqsəd qoymuş ünsiyyət və fəaliyyət məkanı olan azərbaycanlı gənclərin platformasıdır. SOKAR prezidenti Rövnaq Abdullayev həm də AFFA-nın rəhbəridir. Oğlu Rəşad Abdullayev də futbola atası kimi maraq göstərir. O, 2016-cı ildən Azərbaycan çempionatının birinci dəstəsində çıxış edən Sabahil Futbol Klubunun müşahidə şurasına sədr təyin edilib. Futbol mütəxəssisləri deyir ki, Rövnaq Abdullayev AFFA-dakı postunu oğluna dövrətmək istəyir və bu addımı onun üçün atıb. Azərbaycandakı bir neçə media qurumunun da Abdullayevlara bağlı olduğu bildirilir. Ümumiyyətlə, ata və oğul Abdullayev haqqında hər hansı material dərc olunması həmin internet portalının xaker hücumuna məruz qalması ilə nəticələnir. Abdullayevlərin məhz bu məqsədlə xüsusi şirkət yaratdığı haqda da sosial şəbəkələrdə məlumat var. Məsələn, 2016-cı ildə Rəşad Abdullayevin Türkiyə macəraları haqqında yazılanları öz saytında işıqlandıran Komanda Az saytı da hücuma məruz qalmışdı. Eyni taliyi bu ilin aprelində Rövnaq Abdullayev haqqında yazılmış jurnalist araşdırmasını dərc edən Meydan TV-də yaşadı. Sayt günlərlə hücuma məruz qaldı. Amma nədənsə Abdullayevlər saatın itməsi ilə bağlı yazılan xəbərlərə heç bir formada reaksiya vermədilər. Yerli mətbuat isə Rəşad Abdullayevin toy xəbərini manşetlərə daşımaqla kifayətləndi.